Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişi növbəti buraxılış efirdədir. Bugün sizinlə yeni bir siyasi ideologiya, siyasi fikir haqqında danışacağıq. İlk öncə mən studiyamızın qonağını sizə təqdim eləmək istərdim. Studiyamızın qonağı Azərbaycan Liberal Partiyasının sədri, Azərbaycanda kifayət qədər tanınmış ictimai siyasi xadim Əvəz Temirxandır. Əvəz müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm gəldiyinizə görə. İlk öncə ondan başlayaq ki, Əvəz müəllimlə bugünkü söhbətimiz bizim həmişə olduğu kimi siyasi müstəvi, haradasa müxalifət iqtidar münasibətləri deyil. Əvəz müəllimi tamamilə mətbuata yeni çıxmış, bəlkə də bir xeyli əvvəl çıxmış bir ideyası haqqındadır. Yəni onun bilik demokratiyası, siyasi, iqtisadi, ictimai bir platforması haqqındadır əslində. Mən bu cür xarakterizə ola bilər düz demərəm. Yəni bu cür xarakterizə. Əvəz müəllim, ümumiyyətlə dünyada belə deyim də, qəbul olunmuş müəyyən ideologiyalar var, müəyyən platformalar var, müəyyən yanaşmalar var. Yəni sizin bu bilik demokratiyası adı altında təqdim etdiyiniz ideyanın yaranma səbəbi, mahiyyəti, yəni ümumiyyətlə hansı zərurətdən yarandı ki, bax bu ideyanın yaranmasına səbəb oldu? Çox sağ olun. Mən buna şərti olaraq bilik demokratiyası deyirik. Ağlakratiya da demək olar, intellektual demokratiya da demək olar, zehrin demokratiya da demək olar. Və müəyyən müddət bəzi yerlərdə hətta müzakirə edəndə mənim opponentlərim də buna ilk dəfə olaraq ağlakratiya deyiblər. Halbuki o zaman mən intellektual demokratiya deyirdim. Və birlik demokratiyasının mahiyyəti hər gün imtihan, hər il seçki konsepsiyasındadır. Mən istərdim bir neçə söz bu konsepsiyanın yaranması haqqında deyim, yaranma tarixçəsi haqqında. Çox yaxşı olardı. 1993-94-cü illərdə Azərbaycan Respublikasının dövlət katibi, Liberal Partiyanın yaradıcısı, ilk sədri, indi isə lideri olan Lalə Şövkət xanımın baş köməkçisi idi, mən dövlət katibi ikən. 94-cü ilin əvvəlində istifaya getdi və Azərbaycan BMT-də vəzifəsinə getməkdən imtina etdi və onun bir xüsusiyyəti var idi. Oxuduğu kitabları öz tələbələrinə, müavinlərinə, silahdaşlarına verirdi. Və bir dəfə Lalə Şövkətgildə, Lalə Şövkətin stolunun üstündə daha doğrusu, mən gördüm ki, onun bir sevimli türk əsilli rus filosofunun kitabı var. Nikolay Yakovleviç Berdyaev. Samopoznaniyə, özünü dərk. Və orada bir cümlənin altına xətt çəkmişdi. O cümlə belə idi. Sud nənişni demokratiya ni apravdavayt svoyevo nazvaniya. Yəni, Berdyaevin Berdyaevin dövründə olmuş demokratiya öz adını doğrultmur. Mən elə sadəcə bir maşinal olaraq dedim ki, Lalı xanım, mən Berdyaevlə razı deyiləm. O da bir növ gülümsədi, dedi ki, sən get filan, antik, orta əsrlər və sonra reformasiya dövrünün filosoflarını, müasir filosofları adlar çəkdi. Get onları oxu, sonra Berdyaevlə razı olub olmadığını gəlib mənə deyərsin. Və mən çox düşündüm, bu hadisə olub haradasa 1994-cü ildə. Çox düşünməyə başladım və bir müddətdən sonra artıq Lalə Şövkətlə bu söhbət sanki unutmuşduq və partiya yoldaşları mənə dedi ki, tutaq ki, biz hakimiyyətə gəldik, neyini yərdin onda? Mən dedim ki, mən hüquqşünasam ilk növbədə prokurorluq orqanlarının, məhkəmə orqanlarının işçilərini testlə imtihanından keçirib qəbul elətdirərdim işə. Bunlar bir növ mənə qəbul etmədilər mənim fikrimi. Bir müddətdən sonra dedim ki, deputatlığa namizədlər testdən keçməlidir. Və bu sözü gətirib, çıxartdılar müzakirə ki, Lalı xanım, bəs Əvəz Temirxan Azərbaycanda görünməmiş bir şey müzakirəyə çıxarır və belə şeylər etməyə lazım dedi. Necə yəni görünməmiş? Deyir ki, deputatlığa namizəd testdən keçməlidir. Dedi ki, mənimlə soruşdu ki, doğrudur. Dedim, bəli, doğrudur. Və onda yadıma düşdü ki, mən Lalə Şövkətin köməkçisi olanda nazir olmağa namizəd olanlar, icra başçı olmağa namizəd olanlar, Lalə Şövkətin qəbulundan çıxanda sanki biraz belə pərt şəkildə çıxırdı ki, biz bura tarixdən, fəlsəfədən, diyarşunaslıqdan, Azərbaycan ədəbiyyatına, mədəniyyənə imtihan verməyə gəlməmişik. Məsələn, kimsə bir icra başçısı göndərəndə soruşurdu ki, sizdə diyarşunaslıq müzeyi nə yerdədir və yaxud hansı tarixi abidələr var öz yerinizdə və bundan asılı olaraq onların icra başçı təyin olunmaması haqqında rekomendasiya verirdi. Hətta sonra öyrəndim ki, Lalə Şövkət o zamanki prezident Heydər Əliyevə təklif edib ki, nazirlər konkursdan keçməlidirlər, müsahibələrdən keçməlidirlər. Öz ixtisasını nə dərəcədə bilmələr haqqında alimlər qarşısında, müəyyən komissiya qarşısında, konkursda keçəndən sonra təyin olunmalıdırlar. Amma Lalə Şövkət mənim bu fikrimi eşitdiyimdə dedi ki, tamamilə əvəz düz deyir, doğru deyir.
cəmiyyətdə biliyə pərəstiş yaratmaq lazımdır. Stimul yaranmalıdır. Stimul yaranmalıdır. Ham oxumalıdır. Ham oxumalıdır. Ham oxumalıdır, hər an oxumalıdır, hər gün oxumalıdır. Dayanmadan 7-dən 77-yə qədər. İndi mən deyirəm 7-dən 77-yə qədər, 2-dən 92-yə qədər. Çoxunsa ham oxumalıdır, zarafatla deyirəm bunu. Və müəyyən müddətlər bu məsələ üzərində düşündüm ki, belə Azərbaycan mədəniyyətinin, Azərbaycan tarixinin dahi nizamini yadımıza salaq. Nə deyirdi nizami? Qüvvət elmdədir, başqa cür heç kəsə üstünlük eləyə bilməz. İlə son Qarabağ müharibəsini götürək. Azərbaycan əskəri, Azərbaycan ordusu, Azərbaycan zabiti texnoloji müharibədə ermənilərə üstün gəldi. Texnoloji müharibədə. Yəni, silahın son söz, silahlanmanın, silah texnologiyası son sözündən istifadə edib ermənilərə üstün gəldi. Və görürsünüz necə ruh yüksəkliyi yaratdı Azərbaycan cəmiyyətində. Bu tək iqtidarda yox, müxalifətdə də bu ruh yüksəkliyini yaratdı. Sonra mən yavaş-yavaş məşğul olanda, mən artıq bu işin maraqlanında sonra öyrəndim ki, Aristotel Nikomax etikası əsərində bir söz deyib. Əgər cəmiyyətin yüksək mədəniyyətinə, təqribən bir söz deyib də, əgər cəmiyyətin yüksək mədəniyyətə malik olmasını istəyirsənsə, onu tərbiyyənləndirən qanunlar qəbul et. Konfutsi Çində, Konfutsi təlimindən imtihan verənləri məmur təyin edirmişlər. Bunu mən sonradan öyrənmişəm artıq. Ona görə də mən bu nəticəyə gəldim ki, əslində idarə etmək istəyən cəmiyyətin qaymağı cəmiyyəti idarə etməlidir. İdarə etmək istəyən yüksək idraka malik olmalıdır. Təsadüf deyil ki, idarə, müdir, dərrakə, dərs, tədris, dərk etmə sözlərinin kökündə idrak durur. İdarə etmək üçün nə lazımdır? Bir, idrak, bilik. İki, iradə. Əgər iradənin və idrakın vəhdəti yaranırsa, yəni iradənin məqsədi cəmiyyətə xidmət etməkdirsə, o zaman cəmiyyətdə çox böyük müsbət nəticələr verə biləcək bir mühit yaratmış oluruq. Və buna görə də mən hesab edirəm ki, insanın xarakterini, psixologiyasını nəzərə almaq lazımdır. İnsan cənnətdən öz nəfsinə görə qovulur. İnsanın indi öz nəfsini motivasiya kimi götürüb, insanın nəfsini zənginləşdirib xoş sözlərə, xoş fikirə, xoş sözə, xoş əmələ yönəltmək lazımdır ki, insan öz nəfsini qalib gələrək cəmiyyəti idarə edə bilsin. Əməz mələm, üzr istəyirəm. Bir söz deyim. Bu, daha çox mən istəyirəm ki, fikrinizdə əslində mahiyyəti də ondadır. Daha çox oxumağa, təhsilə yönəlikdir ictimai, belə deyim də, yəni ideyanızın əsas prinsipləri əsasən. Siz həm deməli, dövlət orqanlarının, həm eyni zamanda məktəbin təhsilin ümumiyyətlə tez-tez yoxlanması və təhsilin yüksəldilməsi prinsipi üzərində qurursunuz. Bəs dövlətin təbii ki, başqa sahələri var. Bu sahələrlə bağlı hansı sosial təminat məsələləri var, eyni zamanda orada seçki məsələləri var. Mən bilirəm ki, mən tanış oldum, gördüm ki, sizdə bir çox seçki ilə bağlı ümumiyyətlə qanunların dəyişdirilməsini əsas sayırsınız. Bu barədə nədir orada əsas ideyalar? Birinci, bu birlik demokratiyası hər gün seçki, hər gün imtihan, hər il seçki konsepsiyasını bir günə, bir ilə, beş ilə tətbiq etmək qeyri-mümkündür, əvvəlcədən deyirəm. Demokratiya, təbii ki, xalqın hakimiyyəti deməkdir. Yəni, seçicinin hakimiyyəti deməkdir. Deməli, seçicini hələ hazırlamaq, o səviyyədə hazırlamaq lazımdır ki, o cəmiyyəti idarə edə bilsin, populizmə varmasın, cəmiyyəti uçuruma aparmasın. Bunun üçün bir neçə addımlar atmaq lazımdır. Bir, konstitusiya dəyişməlidir. Konstitusiyada bələdiyyələrin səlahiyyəti artırılmalı və icra hakimiyyətlərini nəzarət edən məclislərə çevrilməlidir. Cəmiyyətdə məclisin, milli məclisin səlahiyyəti artırılmalıdır. O prezidentə və bütün səlahiyyətli vəzifəli şəxslərə nəzarət hüququna məlik olmalıdır. Və cəmiyyətdə üç nəslin, üç səviyyədə məclislər sistemini yaratmaq lazımdır. Üç səviyyə deyəndə nəyi nəzərdə tuturam? Milli məclis, milli gənclər məclisi, milli uşaq məclisi, bütün Azərbaycan miqyasında. Naxçıvan Muxtar Respublika Məclisi, gələcəkdə Dağlıq Qarabağ Vilayət Məclisi, hesab edirəm ki, biz Dağlıq Qarabağı mütləq nəzarətimiz altına alacaq, Azərbaycan suverenliyi altına qaytaracaq. Sonra Bakı şəhər, iri şəhərlər, rayonlar, rayonlarda şəhərlər, qəsəbələr,
məhəllələr, kəndlər məclisi, hətta məktəb məclisini də düşünmüşük. Siz dediyiniz məclis burada qanunvericiliyin anlamındadır, yoxsa sanki bir nəzarətçi orqanı anlamında? Çox gözəl sualdır. Deməli, milli miqyasda və böyüklərin arasında bu qanunvericidir. Naxçıvan muxtar və yerli səviyyələrdə bu normativ hüquqi akt xarakterli deməli, qanunlar, qərarlar qəbul etmə səlahiyyət olacaqdır. Eyni zamanda bütün səviyyələrdə təmsil edicidir və icra hakimiyyətlərinə nəzarət edicidir. Əvəz mənim, federasiyanın əlamətlərini görünmür ki? Xeyr, qətiyyən. Hələ əksinə, mən o federasiyanın əlamətini kimsə nə vaxtsa qaldırmasın deyə biz hələ nəzərdə tuturuq ki, icra başçısını xalqın seçdiyi prezident təyin etməlidir və icra başçısına xalqın seçdiyi məclis nəzarət etməlidir. Və reformalar da nədən ibarətdir? Konstitusiyada dedim artıq, səhiyyə haqqında qanunvericiliyə dəyişiklik etmək lazımdır ki, yəni Azərbaycanda analığı və uşaqlığı xüsusi dövlət qayğısında almaq, götürmək lazımdır, nəzarət altına götürmək. Sığorta haqqında qanunda dəyişiklik etməlidir. Sığorta səhiyyəsi, tip sığortası tətbiq olunmalıdır və dövlət cəmiyyətin bütün üzvlərinin hər il dispanserizasiyadan keçməsini, dərman təminatını, müalicəsini deməli, sığorta etmək funksiyasının öz üzərinə, əsas hissəsini ən azı öz üzərinə götürməlidir. Və bundan sonra Azərbaycan Respublikası sosial dövlət elan olunmalıdır. Konstitusiyada bu yoxdur. Yəni, ümumilli məqsədlərlə insanların inkişafının, maliyyələşdirilməsinin əsas hissəsini dövlət öz üzərinə götürməlidir. Bundan sonra təhsil haqqında qanun dəyişməlidir. Bunun haqqında sahibkarlıq özəl sektor zəifləməyəcək ki o zaman? Xeyr. Yəni, sahibkar, sahibkara bilirsiniz mən necə baxıram. Allah Hacı Zeynəlabdin Tağıyevə rəhmət eləsin. Sahibkar dövlətin, elə bil ki, dövlət arıçıdır, sahibkar arı. Dövlət sahibkara bir bal gətirən, nektar gətirən, şirə gətirən arı kimi yanaşmalıdır. Həssasdır sahibkar. Arı kimi həssas yanaşmaq lazımdır ki, sahibkarın qayğısına qalmalıdır dövlət ki, o dövlət büdcəsinə gəlir gətirsin, dövlətin maddi bazasını gücləndirsin, ordumuzu gücləndirsin, torpaq müdafiəmizi gücləndirsin. Deməli, siyasi partiyalar... Vergilər necə olacaq, belə deyim də? Çox vergilər, olacaq, olacaq. Vergilərə keçərik. Müəyyən isimdə o qradasiyası olmalıdır. Müəyyən, məsələn, Azərbaycanda azad iqtisadi zonalar olmalıdır. Məsələn, Üçbucaqda, Muğanda, Mingəçevirdən tutmuş, indiki Şirvan şəhərinə və Yemşiliyə kimi bir ərazidə azad iqtisadi zon olmalıdır. Azərbaycan müəyyən yerlərində xüsusi iqtisadi zon olmalıdır ki, orada Azərbaycan kapitalına ideal şərait yaratmalıdır. Məsələn, Naxçıvanda. Çünki Naxçıvan anklav şəraitində Azərbaycanın əsas hissəsini bölünübdür. Və digər yerlərdə bunun gələcəkdə danışarıq. Deməli, siyasi partiyalar haqqında qanunda da danışacağım. Birinci, üç səviyyədə dedim. Siyasi partiyalar, Napoleon bir söz deyir. Öz ordusunu yedirtməyən millət başqa ordunun şikarına çevrilir. Dövlət suverenliyi mənim anlamımda nədən başlayır? Dövlət suverenliyi dövlətin, yəni xalqın, öz siyasi partiyalarını, öz siyasətçilərini maliyyə cəhətdən təmin etməkdən başlayır. Əgər dövlət öz siyasi partiyalarını və siyasətçilərini maliyyələşdirirsə, deməli, dövlətin təhlükəsliyi artıq təhdid altında olacaqdır. Bunun üçün nə etmək lazımdır? Mən hesab edirəm ki, birinci, Azərbaycanda analara xüsusi diqqət yetirmək lazımdır. Analıq məzuniyyətini vaxtını uzatmaq lazımdır. Ən azı 3 aydan sonra xanımlar analıq məzuniyyəti. Analıq məzuniyyəti staj sayılmalıdır. Analıq məzuniyyəti olduğu dövrdə ən azı orta əmək səviyyəsindən aşağı müavinət almamalıdır. Çoxşaqlı analar üçün qəhrəman ana statusu bərpa olunmalıdır. Və uşaqlarının sayından asılı olaraq qadınlar 33-50 yaşında pensiyaya getməlidir. Əvvəllər 50 yaşında 3 uşaq anası gedirdi pensiyaya. İndi o yoxdur, ləğv olunub. Bərpa etmək lazımdır. Uşaqların sayı çoxaldıqca pensiya müddəti, pensiya gediş müddəti də yaşı da azaldılmalıdır. Sonra mən artıq dedim ki, ölkədə
məclislər sisteminə keçməlidir. Əvvəl bir söz deməyəsən, mənim diqqətim bir şey çəkdi. Seçkidə iştirak məsələsinin hüquq yox vəzifə anlamına gətirilməsi məsələsi mütləq var. Mütləq. Mən bunu unutmuşdum, siz yaxşı yadınızsınız. Konstitusiyada, Türkiyədə olduğu kimi, konstitusiyada göstərilməlidir ki, seçkilərdə iştirak etmək hər bir vətəndaşın konstitusiyon borcudur. İştirak etmək, kimə ses vermək onun hüququdur. Amma iştirak etmək borcudur. Və seçkilər bundan əlavə hər il ictimai rəy sorğusu keçirməlidir müxtəlif məsələlər üzrə. Prezidentin, baş nazirin, nazirin, təhsil nazirinin, daxili işlər nazirinin, mədəniyyət nazirinin tutaq ki, icra hakimiyyətlərinin, onların yerlərdə nümayəndələrinin, məktəb direktorlarının, yerli həkimlərin, yerli tutaq ki, tibb ocaqlarının fəaliyyətinə razısınız ki, razı deyilsiniz. Bu vaxtda rəy sorğusu keçirməlidir. Və bunda iştirak etməyənlər cərimə olunmalıdırlar. Demokratiyadan söhbət gedirsə, hər bir seçici ildə bir dəfə yarım saatini ümumilli məsələlərə sərf etməlidir, itirməlidir. Yəni, o yarım saatini sərf etməlidir ki, qiymətləndirsin. Prezident razıdır, razı deyil. Və ondan asılı olaraq prezident bilməlidir ki... Yəni, xalq... siz onu deyirsiniz ki, seçki formasında. Bəli, gəlsin, orada bəli, bəli, bəli. Bu rəy sorğuları bilirsiniz də necə keçirir. Bilmiyorum. Kimə, kim sərf eləyir, o həmişə birinci yerdədir. Və mən rəy sorğusuna gəldikdə, seçki başlayanda hər cür rəy sorğuları dayandırmalıdır, dayandırılmalıdır. Çünki rəy sorğuları həm də təbliğat. Təhsil həm pulsuz olmalıdır, həm də pullu. Pullu olmalıdır. Dövlət uşaqların təhsil sistemini öz üzərinə götürməlidir. Amma pullu təhsilə də imkan verilməlidir ki, düzdür dövlətin nəzarət altında, İri kapitalı olan insanlar Azərbaycan təhsilinə pul xərcləsinlər. Hacı Zeynəlabdin Tağıyev nümunəsini unutmaq olmaz. Əvvəl mənim orada bir 2 üstəgəl, 2 üstəgəl, 4, 4, 2, 2 bir sistemi var. Onun anlamını verərsinizmi? Yəni, nə deməsin? Ümumiyyətlə, təhsil 16 illik təhsil sisteminə keçmək lazımdır. Yəni, orta təhsil və ali təhsillə bir yerdə? Bəli. Bir hadisə danışım. İsrail dövləti qorulan günü 14 May 1948-ci ildə İsrail intellektuallarından biri Zalman Şazar olubdur. O təhsil Ben Gurionun əmri ilə təyin olub təhsil naziri və dərhal kabinetinə qaçıb köməkçisinə əmr edib ki, yaz İsrail dövlətinin təhsil nazirinin bir nömrəli əmrini. Hətta o zaman yazı maşını belə olmayıbdır. Karandaşla götürüb yazıbdır ki, 4 yaşından 18 yaşına kimi həm bir İsrail vətəndaşı olan uşaq ən yüksək səviyyədə təhsil almalıdır. 60 ildə 9 Nobel mükafatı laureatı yetişdirdi İsrail. Bundan sonra, bu əmirdən sonra. Azərbaycanda isə biz, onlar bu reformaları 2-ci əsrdə başlayıblar, 2-ci əsrdə, oxumayan Yahudi deyil, deyirdilər. Biz isə çox gec başlamışıq. Ona görə də hesab edirəm ki, Azərbaycanda 16 illik təhsil sistemini keçilməlidir. 2 plus 2, plus 4, plus 4, plus 2, plus 2. Nə deməkdir bu? Uşaq 2 yaşında olan, birinci, bütün uşaq bağçaları məktəblərin tərkibinə verilməlidir. Uşaq bağçalarının müdirləri məktəbin direktorunun müavini təyin olunmalıdır. 2 yaşına çatmış hər bir uşağı əyatə edə biləcək sayda uşaq bağçası tikilməlidir. 2 yaşından 4 yaşına kimi uşaq bağça təhsili almalıdır. 4 yaşından 6 yaşına kimi uşaq ibtidai təhsilə, məktəbə qədər hazırlıq təhsili almalıdır. 6 yaşından 10 yaşına qədər uşaq ibtidai təhsil almalıdır. 10 yaşından, 11 yaşından 14 yaşına qədər, 10-14 yaş arasında uşaq natamam orta təhsil almalıdır. 9-cu, 10-cu siniflərdə uşaq təmayüllü tam orta təhsil. 11-12-ci siniflərdə uşaq ixtisaslaşmış orta təhsil almalıdır. Və ixtisaslaşmış təhsil o səviyyədə verilməlidir ki, sanki texnikum səviyyəsində və təmayüllü siniflər olmalıdır. Azərbaycanda əvvəlcə hər 1 milyona bir ixtisaslaşmış məktəb tikilməlidir. Hər 1 milyona. Bir ixtisaslaşmış kimya, biologiya, fizika, riyaziyyat. Yeri gəlmişkən mən 5 nömrəli kimya, biologiya məktəbini qutarmışam Bakıda. Fizika, riyaziyyat, tarix, coğrafiya, ədəbiyyat və incəsənət. Bir də texniki biznes, texniki sahibkarlıq. Bu nə deməkdir, onu sonra deyəcəm. Ölkənin hər 1 milyonuna bir ixtisaslaşmış ali məktəb. Hər ixtisasdan.
Sonra hər tutaq ki 500 minə, sonra hər 400, 300, 200 və ən azı hər 100 minə 4 ixtisaslaşmış məktəb olmalıdır. Ki uşaq birinci sinifdən uşaq qutarandan sonra çempionat sistemi üzərində təhsil qurulmalıdır. Və bütün, mən yadımdan çıxartdım, bütün bunların kökündə müəllim durmalıdır. Müəllimə cəmiyyətin qayğısı qoyulmalıdır. Ölkədə ən yaxşı mütəxəssisləri elmə, müəllimliyə cəlb etmək lazımdır. Elə etmək lazımdır ki, Azərbaycan müəllimi dünyada ən yüksək səviyyəli müəllim olsun. Elə etmək lazımdır ki, Azərbaycan ruhaniləri ən geniş, dünyada ən geniş ruhanisi olan bir xalq olsun. Ən dərik biliyə malik bir xalq olsun. Və buna görə də cəmiyyətdə hamı testdən keçməlidir. Hamı, bütün ixtisaslar. Müəllim maaş 3 meyara görə verilməlidir. Öz biliyinə görə, müəllimlik stajına görə ki, o bilikli müəllim öz stajına, öz ixtisasına bağlı olsun. Və onun ən əsası dərs dediyi uşaqların testlə göstərdikləri bilik səviyyəsinə görə. Aydındır mı? Hətta üzr istəyirəm, mən ruhanilər dedim, biraz dərinə getmə. Orta məktəblərdə ilahiyyat tədris olunmalı, dinşünaslıq və Azərbaycanda ilahiyyatçı filosofları yetişdirmək lazımdır ki, Azərbaycan gəncliyi heç bir ekstremist dini cərəyanlara qoşulmasın. Və birinci sinifdən sonra uşaq gələndə dərsə mürəkkəb düşündürücü testlə hər gün imtihan verməlidir sinif müəlliminə, fən müəlliminə, sinif rəhbərinə. Hər həftə imtihan verməlidir məktəb direktoruna. Hər ay imtihan verir, hər ay, hər rüb, hər il imtihan verməlidir ona, onu oxudan dövlətin büdcəsinə vergi verən vətəndaşa, valideynə, cəmiyyətə və uşağın göstərdiyi bilik səviyyəsinə görə uşaq bilik haqqı almalıdır. O bilik haqqının yarısı bölünməz fonda getməlidir ki, 18 yaşına çatanda alsın ki, uşaq dayanmasın, oxusun ki, onu 18 yaşına çatanda alacaq. Və qalın yarısını isə uşağa vermək lazımdır ki, o öz valideynlərinə bir hədiyə alsın, versin. Böyük, artıq öz əziyyətinin nəticəsini görsün və uşaq görsün ki, uşağa uşaqlıqdan təlqin etmək lazımdır ki, əgər sən valideyninə daha çox hədiyə almaq istəyirsən, özünə velosiped almaq istəyirsənsə, oxu. Əgər sən öz şəklinin şərəf lövhəsində olmasını istəyirsənsə, oxu. Əgər sən sinif nümayəndəsi olmaq istəyirsənsə, uşaq məclislərinin deputatı olmaq istəyirsənsə, oxu. Bir şey yaddan çıxartmaq lazım deyil. Peyğəmbərimiz Məhəmməd Peyğəmbər əleyhissalama gələn ilk vəhyə nədən ibarət olmuşdu? Oxu. Oxu ki, müsəlman olasan. Oxu ki, yüksək səviyyəli insan olasan. Oxu ki, Allahın dərgahına qovuşasan. Ona görə də mən hesab edirəm ki, siniflərdə təhsilə xüsusi diqqət yetirmək lazımdır və Azərbaycan müəllimi rahat olmasın deyə bir metoddan istifadə etmək olar. Bütün dünyanın ən yaxşı müəllimləri arasında, öz fizika, riyaziyyat, kimya, biologiya müəllimləri arasında ən azı konkurs keçirmək lazımdır testlə. Və dünyanın ən yaxşı müəllimlərini yığmaq lazımdır Azərbaycan məktəblərinə. Əvvəlcə o ixtisaslaşmış təməllü məktəblərə, o yüzlüklərə, minliklərə və ilaxır və s. Sonra artıq aşağı səviyyə düşmək olar. Və bunun üçün nə inəmək? Mən düşünürəm ki, nə inəmək lazımdır. Uşağa xarici dili mütəxəssislərin dediyinə görə yalnız 6 yaşından öyrədən daha yaxşı olur. Uşaq öz ana dilini necə lazımdır, qavramalıdır. 6-cı sinifdən başlayaraq Azərbaycan cəmiyyətində, Azərbaycan məktəblərində rus dilini və ingilis dilini o səviyyədə tədris etmək lazımdır ki, 5-ci sinifdən, 6-cı sinifdən başlayaraq uşaq artıq fizika, riyaziyyat, kimya, biologiya və dəqiq və təbii elmləri rus və ingilis dillərində onlara demək mümkün olsun. Onu qavraya bilsin. Və dünyanın ən yaxşı müəllimlərini Azərbaycan məktəblərinə yığsaq, təsəvvür eləyin ki, onda Azərbaycan nə olacaq? Və birinci qlobalaşan dövründə Azərbaycan məktəblisi dünyanın müxtəlif ölkələrindən gəlmiş müəllimlərlə ünsiyyətdə olacaq. Əvəz müəllim, bir söz deyim. Ümumiyyətlə belə deyək, bu gün 2016-cı ilin məsələni tutalım, sentyabrına belə tədris ilə götürəkdə, oradan başlasaq əgər. Təxminən Azərbaycanda bu ideyanın həyata keçməsi neçə ilə davam edir ki, biz o ideyanın artıq
belə oturmuş bir sistem kimi görə bilərik. Bu strateji plandır. Mənim oponentlərim ola bilsin ki, deyəcəklər ki, Əvəz Teymurxan qısa bir müddətdə həll edilməyəcək məsələni qaldırır. Ən yaxşı halda bunu 10-15 ilə etmək olar. Ən pis halda 20-25 ilə etmək olar. Etmək olar. Ki, doğrudan da cəmiyyətin idarə edilməsini artıq məktəblərə, məktəblərdə öyrədəsən uşaqlara ki, onlar da cəmiyyəti elə idarə etsinlər ki, dünyanın ən inkişaf etmiş xalqına çevrilək biz. Və bu mümkündür. Azərbaycan uşaqlarının istedadına görə Azərbaycan uşaqları, Qafqaz uşaqları dünyada ən birincilər sırasındadır. Əvəz müəllim, maraqlı ideyadır, həm yenilikçidir, həm ümumiyyətlə xüsusilə elmə təhsilə diqqət çoxdur. Nədən bu ideyanın, bu fikrin biraz ictimailəşməsi ilə çox da belə məşğul olmursunuz və yaxud belə deyim, mən belə görürəm ki, azdır bunun ictimailəşməsi. Mən bu işlə məşğul olmuşam. 1997-ci ildə Liberal Press qəzeti vardı. Onda qısa bir fikir ki, keçdi ki, çap olundu ki, dərc olundu ki, deputatlığa namizədlərin testlə müəyyənləşmiş vaxtı artıq çatıb. 2000-ci ildə mənim fikrim qəzetlərdə getmişdi, bir başqa müəllifin düzdü ifasında, icrasında ki, mollalar testdən keçmişdi, keçməlidir, biraz bir qəribə yanaşmışdılar. 2001-ci ildə bir qəzetlərdə mənim fikrim qismən geniş şəkildə getdi. 2003-cü ildə Lalə Şövkət prezidentliyə namizəd olanda artıq onun Seçkabağ platformasında biz uşaq bələdiyyəsinin, gənclər bələdiyyəsinin, uşaq parlamentinin, gənclər parlamentinin yaradılmasını qoymuşduq. Cəmiyyət bilirsiniz, yeniliyi dərhal qəbul etmir. Cəmiyyətdə bir allergiya yaranır. Ona görə onu uzun müddət hazırlamaq lazımdır. Siz təsəvvür edirsiniz, 10 ildən çoxdur, mən bu fikri qəzetlərə çıxara bilmirəm. Qəzetlər deyir ki, bizə qalmaqalı ver. Bəzi ciddi qəzetlərə hətta göndərmişəm bu tezisləri. Heç maraqlanmayıblar ki, bunu həyata keçirmək lazımdır. Min bir bəhanə ilə bunun keçirilməsini, nəzər keçirilməsindən vaz keçiblər. Bəs hakimiyyət tərəfindən nətər, yəni hansısa hökumətlə bir dialoq çərçivəsində bu məsələləri müzakirə etmək olarmı ki, belə bir ideya var, bundan siz də yararlanın, yaxşı mənada? Vaxtı ilə Lalə Şövkət dövlət katibi ikən nazirlərin testdən keçir, konkursdan keçirilməsini qoymuşdu. Amma indi görürsünüz, artıq bütün iqtisad vəkilliyə namizədlər, müəllimliyə namizədlər, məktəb direktorluğuna namizədlər, prokurorluğa, hakimliyə, məmurluğa namizədlər testdən keçir. Bəli. Demək gecə tezi Azərbaycan iqtidarı da bu fikrə gələcəkdir və bugün cəmiyyətin, Azərbaycan iqtidarının tərkibində doğrudan da islahat keçirmək istəyən qüvvələr var. Amma islahat keçirmək istəməyən qüvvələr də var. Onların səlahiyyəti daha böyükdür. Və ona görə də Azərbaycanda həmin o mütərəqqi qüvvələr islahat keçirməyə imkan vermirlər. Deməli, bu bugünkü iqtidara hesablanmıyor. Bu əbədiyyətə hesablanır. Ona görə də biz daha nə etməliyik? 12 yaşında uşaq 5-ci sinifdən başlayaraq 5-ci 6-cı sinifdən başlayaraq hər bir sinif uşaq parlamentinə çevrilməlidir. Uşaq özünü parlament üzvü kimi hiss etməlidir. 14 yaşında keçəndə uşaq, 14-18 yaşında uşaq, 14-17 yaşında humanitar fənlərdən testlə kənddən tutmuş Milli Uşaq Məclisinə kimi deputat seçilməlidir. 14 yaşındakı uşaqlara yeri gəlmişkən İranda səhv etmirəmsə, 15 yaşında artıq parlament seçkilərində uşaqlar iştirak edir. Səhv etmirəmsə, Kubada da belədir. Deyəsən, var elə bir şey bilirsiniz. Kubada da belədir. Amma Almaniya kimi bir dövlətdə, demokratik bir dövlətdə, seçicilərin yaşının azaldılması, 15-ə indirilməsi məsələsi geniş müzakirə olunur, indi müzakirə olunur. Biz isə 20-22 il bundan əvvəl demişik ki, uşaq 14 yaşından başlayaraq Azərbaycan Respublikası prezidentindən tutmuş bələdiyyə üzvünə kimi, gənclər məclislərinin üzvünə kimi, uşaq əvvəlcə belə nəzərdə tutmuş gənclər məclisində üzvünü seçsin, hətta belə nəzərdə tutmuş ki, uşaq da deputatlığa namizəd olsun və uşaq məclisində deputatlığa. Sonra düşündüm ki, artıq bu tədrisə mənfi təsir edə bilər. Ona görə 14-18 yaşında yalnız testinə, 18-23 yaşında yalnız testlə, 23 yaşında yalnız testlə müəyyən olunur namizədlər və 14-28 və ya 30-a da qaldırmaq olar yaşlı gənclər Gənclər Məclisinin deputatını seçir. Və 14 yaşında isə uşağa prezidentə tutmuş bələdiyyə üzvünə kimi, yerli məclislərin deputatlığına namizədə kimi hamısına məşvərəçi səs hüququ ilə səs vermə hüququ vermək lazımdır ki, uşaq məktəbdə ikən oxumağı öyrənsin. Əvəz müəllim, vaxtımız çox azalır, amma sonda bir fikir istəyirəm, izahat verəsiz. Yəni, ümumiyyətlə, bir xeyli müddətdir, belə deyək, mənim təbirimizə desək, yəni,
siyasi arenadan biraz kənar görürsünüz əslində. Gələcəkdə bax, bu ideyalarınızı bir siyasi rəqib kimi təqdim eləmək planınız varmı? Ümumiyyətlə, siyasi arenada bir siyasi ideya ilə çıxış, yəni sırf siyasi mübarizə kontekstində. Siyasi arenada, siyasi mübarizə kontekstində yox, dərhal bu ideyanı baltalayanlar çoxlaşacaq. Amma siyasi marifləndirmə kontekstində bəli, biz bunu cəmiyyətə çatdıracağıq. Hətta ilk dəfə biz 2003-cü ildə dedim artıq, Lalə Şövkətin platformasına daxil etmişdik. Bu konsepsiyanın bəzi məqamlarını, hamısını yox. Və gələcəkdə də bunu mütləq eləyəcəyik. Əvəz mənim çox təşəkkür edirəm. İnşallah mən hesab eləmişsiniz, bizim bir daha verilişimizin qonağı olasınız. Həm bu, həm də digər başqa maraqlı məsələlərlə bağlı. Çox təşəkkür edirəm stüdyomuza gəldiyinizə görə. Çox sağ olun. Əsas fikirlərimi görünür ki, gələcək verilişlərdə çatdırmalı olacaq. İnkişaf etdirmək. Hətta mən onun tərəfdarıyam ki, hər həftə prezidentdən tutmuş yerli icra hakimiyyəti nümayəndəsi kimi hamı çıxmalıdır, seçici ilə görüşəm. Və hər həftə Azərbaycan Respublikasının prezidenti Milli Məclis qarşısında hesabat verməlidir. Necə ki, Britaniyada bunu eləyirlər. Çox sağ olun bir daha. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, bu gün sizinlə gizli məqamlar verişinin növbəti qonağı Azərbaycan Liberal Partiyası sədri Əvəz Temirxan idi. Sağ olun, növbəti verişimizdə görüşənə qədər.